Emək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi məni bir aydan çoxdur ki, sözün əsl mənasında süründürür. Bu sözləri Qarabağ qazisinin anası etiraz edərkən bildirib. 18 ildir himayəmdə 50 evlad var. 50 evladımın 18 yaş tamam olandan sonra pensiyasını kesiblər. 7 aydır mən bu əllərin bərpa mərkəzinə müraciət edirəm. Bu müraciətimə baxılır, ilk dəfə imtina gəldi mənə ki, uşağım elektromiografiyadan keçməlidir. Mən də apardım uşağımı elektromiografiyadan keçirdim və uşağıda sinir problemi aşkarlandı. Gətirdim, həmin sənəti də dost xidməti aktlaşdırdı. Aktlaşdırandan sonra yenə də 2 ay gözlədim, gördüm mənim sənətimdən gəlmir, xəbər gəlmir. Gəldim Əllərin Bərpa Mərkəzinə, sual verirəm ki, yaxşı, mənim bu aktım var da, aktıma cavab nə olacaq? Dedilər ki, əyani baxış lazımdır. Uşağıma götürdüm, gətirdim əyani baxışa. Mənim uşağımın anadan gəlmək iki tərəfli əyri pəncəlidir. Əməliyyat olunub Heydər Əliyev fond tərəfindən 2006-cı ildə əməliyyat olunub və həmin əməliyyatın nəticələri də ki, hələ yəni kafidir. Uşağıma yenə də Elizarov üsulu ilə yenə də əməliyyat təklif olundu, ancaq ürəyində xəstəlik olduğuna görə bu dayandırıldı. Yeni müalicələr davam edir. İndi mənim oğlumun pensiyasını vermirlər. Deyirlər ki, sizə düşmür pensiya. Niyə, səbəb nədir? Səbəb nədir? Mən prezidentə müraciət elədim. Həmin prezidentin, yəni həmin məktub da məndədir, buyurun. Demək, qurumun qurumdan xəbəri yoxdur. Həmin məktub mənə gəldi 28-i 10-cu ay 2021-ci ildə. Göstərir, zəhmət olmasın. Buyurun. Göstərir ki, siz elektromiografiyadan keçməlisiniz. Elektromiografiyadan mən artıq dörd ay bundan qabaq keçib sənədlərimi aktlaşdırmışam. Demək, anar müəllimin bu tərənə, Məmmədovanın mənə verdiyi məktubda bunun demək xəbəri yoxdur ki, mən elektromiografiyadan uşağımı keçirib aktlaşdırmışam. Mənə yazır ki, növbəti dokumentləri hazırlayın. Mən növbəti dokumentləri keçirdim. Bu da elektromiografiyanın cavabı, baxın. Məndə də elektromiografiyanın cavabı burada göstərilir ki, uşağın ayağında sinir problemi var. Uşaq, demək, hər il mən ona 2 dəfə ayaqqabı çıxardıram. Və bu çox baha başa gələn bir ayaqqabı. Baha, bəli, demək, 50 dərəcəsi olmadan bu ayaqqabılar heç cür olunmur. İndi mən həmin uşaq şəkilləri də var məndə, mediada təqdim edəcəm. Çəkmişəm bir gün, hansısa xidmətə gedib sənəd dağlayacaq, uşağın ayaqlarını. Çünki bir saatdan artıq uşaq ayaqsız dayana bilmir. Həm dönür, həm də ki, bütün ayaqlarının qalır, o tikiş hissəsi bütün açılıb, yaraları var. Bu, indi mənim də sizdən xahişim budur ki, işıqlandırarsınız. Cənab Prezident, sizdən xahiş edirəm. Yəni, bu həm bir qazi anası kimi, həm əlli evladım olan bir ana kimi sizdən müraciət edirəm. Mənim yalnız uşağımın sağlamlığına rahat edir bugün. Mənim uşağım bugün təhsil ala bilmir, insuda gedə bilmir, çünki onun ayaqqabıları yoxdur. Mənim uşağım bugün pensiyası kəsdi. Pensiyası, bəli, masaj lazımdır ona. Onun onurqası əymə, onurqasını əyilir. Xahiş edirəm, mənə köməkli göstərərsiniz. Mən uşağımın bərpa... Neçənci qrupuydu? Uşağa qrup verilmir. Uşaq ələ... Uşağında 18 yaşında mənim mayandadır. İndi isə onu mən 50-li qrup almağa gəlmişəm. Yəni, qrup versin ki, onun ayaqqablarını çıxartdırım, masajını eləyim. O uşaq əllərin bərpa mərkəzində uçuqdadır. Yəni, mən bu qədər... 18 yaşına qədər verilirdi. Bəli, 18 yaşına can verilir. İndi səbəb nəyi göstərilir? Hə? Səbəb nəyə göstərir? Səbəb mənə göstərir ki, növbəti gedin, keçin elektromiografiyadan. Halbuki mənim elektromiografiyam var. Siz onu pulla keçirsiniz, yoxsa belə keçirsiniz? Yox, sığorta keçirdim onu. Çünki baharda o elektromiografiya yəni qiyməti özəl klinikalarda baha olduğu üçün mən sığortanın
Sigortanın teşkil ettiği sayesinde keçmişim ben. Yoksa bunu eləmək baha başa. Baha başa gəlirdi bəli. Ve bunu tez-tez eləmək olmaz. Olmaz, xeyir. Çünkü bir dəfə təsdiq olundu. Siz bura gəlmisiniz dediyinizə görə bir neçə dəfə. Buradan sizə nə dedi? Buradan mənə bir məktub veriblər. İkinci məktubun cavabı. Mən getdim nazirlərə, bu sosial təminat nazirliyinə getdim. Mənə dedilər ki, burada Anar müəllim sizin cavablandıracaq. Mənim cavablandırdığı da bu məktub olub. Halbuki bu məktubda... Orada nə yazılıb? Yəni yazılıb lütfən ki, oxuyun. Yazılıb ki, 35 sayılı poliklinikaya bir də müraciət edin. Elektromiografiyanın cavabını ora verin. Yəni təsir. Halbuki mən siz də hesab edirsiniz ki, bu süründürmək. Bəli, bu mənim aktımın qiyməti, bu mənim aktım. Baxın, aktımın kodu da var burada. Bu aktlaşdırılıb ucu. Bu aktı üzə çıxarmırlar. Bu akt barəsində xəbər yoxdur ki, bu akt... Hara gedib? Hara gedib, bəli. Niyə? Kim çıxartmır onu ortaya? Çıxarmır da, bu bərpa mərkəzi çıxarmır bunu. Sinyal nəsə var, onu təqdim edə bilərsiniz deyəndə. Aktı xeyir, akt olanın özləri. Hər hansı bir probleminiz var mı onlarla? Nə vaxtsa olub mu? Xeyir, heç bir problemim olmuyor. Heç bir problemim olmuyor. Buyurun. Tural Bey buradasınız. Tural Bey, buyurun. Bu nazirliyi yazdığım məktubun ayı, bu ancaq mən elektromiografiyanın cavabını baxın. 9.6.2011-ci ildə alıb, təqdim edib bu akta almışam. Ancaq siz mənə bu tarixdə yazılmırsınız ki, nazirliyi mənə yazır ki, siz gedin bir də 35 sayılı poliklinikada bir də arayış alıb geçin. Bu akta təqdim edəmsiniz siz. Buyurun. Baxın, mən bu xəstəliklə bağlı ixtisaslaşmış. Tüm məhsəsini rəy lazımdır. Düzdür mü? Bəli. Sizdə də natamam doldurma imtina səbəbiniz nə ola bilər? Natamam doldurma? Natamam doldurma səbəb olmaz. Mən də natamam doldurmamı. Amcadan geçdim mi? Buyurun. Bəli. Sualınız cavab axtarırsınız. Bəli. Hayır, amcada yox sualınız cavab verin. Deyə sizin də göndərişinizdə natamam doldurmasının əsas məsələ səbəb olmaq ibarətdir ki, sizdə hazırda belə deyək ki, ixtisaslaşmış tüm məhsəsinin rəyi yoxdur. Və o rəyi almaq üçün sizi yəqin göndərirlər ki, gedin rəyinizi alın. Biz üzr istəyirəm sizdən. Dost xidmətində oturanlar kimlərdir? Biz, vətəndaşı, birinci... Yox, siz mənim də sualıma cavab verin. Bunu dəfələdir, bunu dəfələdir ki, vətəndaşın əlilliyinin qiymətləndirilməsi elektron resurslar üzərindən həyata keçirilir. Biz vətəndaşla elektron resurslar üzərindən həyata keçirilir. Vətəndaş əlilliyin qiymətləndirilməsi üçün əvvəlcə yaxınlaşmalı tibb müəssisəsinə göndəriş əldə eləməlidir. Mən yaxınlaşdım. Bir dəqiqə gözləyin. Bu tibb müəssisəsinin problemidir. Göndəriş əldə eləməlidir. Həmin göndəriş elektron formada asılılaşdırılır. Sizin adınız asılılaşdırılır. Elektron qoyulur. Hansı bir rəqəmlər orada qeyd olunur. Biz göndəririk. Elektron formada asılılaşa göndəririk. Bizim nazirliyin əlilik alt sistemləri. Məsələn, artıq ikinci tərəfinə biz baxırıq. Əgər sizin müraciət etdiyiniz tibb müəssisəsi sizin xəstəliyinizlə bağlı, əlinizdə olan sənədlərlə bağlı o sənədləri düzgün ora qeyd edilib də, ola bilər vətəndaş xəstədir, ya xəstədir, onun anlaşmaları var. Əgər ora düzgün qeyd edilməyibsə, tutaq ki, belə izah edir. Əgər vətəndaş ağciyər xəstəsidirsə, onun ağciyərin üstündən rəyi olmazsa, o tamam doldurma sayılır. Çünki bu qəbul olmuş, qəbul edilmiş qaydalar var. Yəni o ixtisaslaşmış tibb müəssisəsi sayılır. Sizdən bir dəqiqə istəyirəm. Yəni sizin necə? Bu aqtda kim yəni? Sizin düzgün görünən. Bu aqtda mən sizin bir dəqiqə yanım. Bax, bunun dost xidməti aqtlaşdırılır. Videoda çəkilib uşağımdan barəsində aqtlaşdırılır, göndərilir Bəlpaya. Bəlpa da məni çağırdı. Xeyir. Bəlpada Teyman müəllim çağırdı məni. Komissiyadan keçməyə. Yalnız özü baxdı uşağa. Dedi ki, sənə düşmür əlillik. Baxın, xanım özü etiraf edir ki, uşaq əyəni müayənə iştirak edir. Əyəni müayənə iştirak elədiyi məsələdə. Uşağa bilmir, vətəndaşa bildirirlər ki, sizin uşağınızın hazırkı vəziyyətdə əli səviyyəsində deyil. Nəyə görə? Vətəndaş ki, hər kəm sizə izah edib ki, nəyə görə? Yox, səbəbini izah edib siz. Yox. Sual verərdiniz ki, səbəbini izah edib, niyə sual verir? Çünki həkim heç öz adını da demədi mənə. Orada hamısı sirri saxlanıldı. Mən dedim ki, dedim ki, sual verdim ki, sizin adınız nədir? Mən sizə prezidentə müraciət edəcəm. Sizin haqqınızda prezidentə şikayət edəcəm. Mən bunu bildirdim. Mən bunu başa düşdüm. Amma bütün bunlara baxmayaraq, xanımlar, bilirsiniz ki, yəni biz... Yox, siz bugün məsuliyyəti sizdən atırsınız. Mən atmıram, mən görə nə deyirəm ki? Aha. O mətbuat xidmətidir. Agentlik olar, mənim adım Turalı Qurbanov. Bilirəm. Aşmıram ki. Bilirəm, xeyir. İctimai Əlaqələr Şöbəsində müdür. Bəli. Mən bununla bağlı, siz ələrimdən vəzir edəcəksiniz mənə. Necə işlər də bulur. Mən bununla bağlı, əgər siz dediniz formada yenidən əyəni müayənəyə ehtiyac olarsa, mən sizin uşağınız var olsa, əyəni müayənəyə yenidən dəvət edirəm. Üzr istəyirəm, bir dəqiqə.
Dedim ikisi de benim ayakkabı giyilebilir. O bir de benim ayakkabını giyilene onun da düşünürüm ki bu hanıma da qaraba qazisinin anasıdır. Ona da lazımı köməkliyi göstərəcəklər. Allah gönlünüzü şam olsun. Mən siz mənə bildirdiniz. Mən dedim ki, mən sizə istəyirəm misin uşağımızın vəziyyəti olsun. Biz istəyirik evi olsun. Mən prezidentindən istəyirəm. Mən sizi başa düşürəm. Mən nazir məni dinləmir. Sosyal təminat naziri bu gün bizi dinləmir. O heç qara bayramı öbür oğlu üçün də pensiya ala bilmir. Baxın, mənim bir oğlum da qazıdır. Mirzəzadə Həsən Nazımov. Mən yenə də prezidentimdən xahiş edirəm. Mənim ailəmə belə gəlir ki, siz bir dəfə bizlə bağlı, bu məsələ bağlı məsələ reabilitasiya orada olmuşdu, amma həkim çıxdı. Sizə məlumat verir. Həkim çıxdı, mənə nə məlumat verdi? 2015-ci ildə dedi ki, qanun əsasında. Mən də 2000 getdim araşdırdım həmin qanunu. Mənim oğlum 2016-cı ildə 5 il pensiya alır. 2021-ci ildə. 2006-da 2000. Demək ki, 2015-ci ildə verilən qərar mənim oğluma aid deyildi. Ana, xəstəlik hər bir xəstəlik. Yox, o meyyarlar mənim oğluma düşür. Siz keçən dəfə... Mənim oğluma düşür. Siz keçən dəfə gəldiniz. Biz sizin suallarınızı cavablandırmaq üçün bir dənə həkimi dəvət elədik. Siz suallarınızı cavablandırdım. Mən indi ada baxan kimi indi bildim ki, sizin o söhbət hansı şifatdan gedir, hansı il. Biz çalışdığımız qədər, mən yenidə o məsələyə dənə aydın. Allah köməyiniz olsun. Yenə bir daha baxacaq, yaxşı? Mən ümidim bu dəfə sizədir. Mən yenə də məsələdir, sənədləriniz məndə var idi deyəcəm. Bas, bəli. Kopyası məndə var idi. Hə, bütün sənədləri göndərmişəm mən. Siz narahat olun, mən yenə... Mənim üçün bütün sənədlərim qaydasındadır, aqlaşdırılıb da. Mən Kral bəydən növbəti, yenə uşağımın ayağının vəziyyətdə olan şəkilləri, yəni komissiya lazım olsa evimə dəvət edəcəm, gəlsinlər, baxsınlar. Çünki növbəti deyir ki, uşağı əyaniyə gətirmək, uşağın ayaqları o vəziyyətdə mən gətirə bilmərəm. Çünki uşağın ayaqları çox bərbad vəziyyətdədir, ayağını yerə qoya bilmir. Həm altdan şişim ayaqları, həm də daldan bütün tikişlərinin yeri açılıb.